Türkiyədə qətlə yetirilən qanunu oğru Nadir Səlifovun, yəni Lotugülünün biznes imperiyasına rəhbərliyə edən qardaşı Namiq Bakınski kimi tanınan Namiq Səlifov oğru adından məhrum edilməyib. Oxu24.com xəbər verir ki, bu barədə Prime Crime nəşri məlumat yayıb. Qazetin yazdığına görə nüfuzu qanunu oğullardan heç biri Namiq Bakınskinin adından məhrum edilməsinə dair Pragonun oğru fərmanının verilməsində iştirak etməyib və bunun qardaşı Qulinin ölümü ilə heç bir əlaqəsi yoxdur. Qanunu oğrular mediada yayınlanan Pragonu saxta adlandırdılar. 44 yaşlı Namiq Səlifovun 47 yaşında qətlə yetirilmiş qardaşının varisi olması faktı avqustun 26-sında açıqlanıb. Bu, Qulinin ayın 19-da vurulmasından sonra baş verib.